Kıymetli Cenab-ı Prezident, ben bir daha sizi temkinle salamlıyorum. Bugün Bulgaristan-Azerbaycan münasebetlerinin tarihinde çok alametli bir gündür. Siz ülkemizde resmi seferdesiniz ve çok vacip senedler imzalanmıştır. Bu alametli günde biz dost kimi sizin Bulgaristan'a rehberlik ettiğiniz dövrede gördüğünüz işlerle bağlı bir neçə kəlmə demək istəyirəm. Siz 10 ildəki Bulqaristana rəhbərlik edirsiniz. Sizin rəhbərliyiniz altında sizin ölkəniz böyük və uğurlu yol keçmişdir. Ölkənizdə aparılan siyasi və iqtisadi islahatlar Bulqaristanın inkişafını şərtləndirən amillər olur. Bu illər ərzində sizin ölkəniz həm NATO-ya, həm Avropa İttifaqına üzv olmuşdur. Hesab edirəm ki, ölkəniz üçün bu tarixi nailiyyətlərdir. Bulqaristan dünyada çox etibarlı, dost və tərəfdaş ölkə kimi tanınır. Siz də dövlət alimi kimi dünyada çox böyük nüfuza maliksiniz. Qeyd etməliyəm ki, bu il ərzində bizim iki tərəfli münasibətlərimiz də çox uğurla inkişaf etmişdir. Biz sizinlə demək olar ki, hər gün görüşürük. Və bizim şəxsi dostluq əlaqələrimiz iki tərəfli əlaqələrin inkişafına da müsbət təsir göstərir. Son illər ərzində bizim münasibətlərimiz, yəni Bulqaristan-Azərbaycan münasibətləri çox yüksək səviyyəyə qalxmışdır. Və Bulqaristan-Azərbaycan əlaqələrinin inkişafında göstərdiyiniz xidmətlərə və verdiyiniz töhfəyə görə siz Azərbaycan dövlətinin ən ali mükafatı olan Heydər Əliyev ordeni ilə təltif edilirsiniz. İcazə verin, bu yüksək mükafatı sizə təqdim edin. Hörmətli cənab prezident, hörmətli nazirlər, xanımlar və cənablar. Apardığım fəaliyyətə və göstərdiyim xidmətlərə görə verdiyiniz belə bir yüksək qiymətə görə sizə təşəkkürümü bildirirəm. Bəli, bu həqiqətdir ki, iki xalqlar arasında tarixən ənənəvi dostluq münasibətləri mövcud olubdur. Lakin qeyd etmək istəyirik ki, son 10 il ərzində iki tərəfli əlaqələrimiz ən yüksək səviyyəyə qalxıb. Mən bu ailə mükafatı böyük minnətdarlıq hissi ilə qəbul edirəm. Eyni zamanda mənə verilən bu ordeni mən həmçinin Bulqaristan Respublikasının xalqının, Bulqar xalqının keçdiyi şanlı yola verilən qiymətə və bizim son illər ərzində apardığımız gərgin fəaliyyətin nəticəsinə verilən qiymət kimi qəbul edirəm. Digər tərəfdən, hörmətli cənab prezident, biz sizin də bu istiqamətdə göstərdiyiniz səyləri Azərbaycanın rəhbəri kimi apardığınız fəaliyyəti də yüksək dəyərləndiririk. Mən Azərbaycana tez-tez səfər edirəm. Siz də Bulqaristana dəfələrlə səfər etmişsiniz. Hər dəfə gələndə görürəm, ölkənizdə dəyişikliklər baş verir. Mən görürəm, müasir Azərbaycan necə inkişaf edir. Bu inkişafı hətta illərlə mən deməzdim, saatlarla baş verir bu inkişaf. Qeyd etmək istəyirik ki, şəxsən mən və Bulqaristanın bir çox qurumları sizin Avropa miqyasında qazandığınız nüfuzu bilirik, bunu alqışlayırıq və eyni zamanda ölkənizin Avropa təhsilatlarına daha da yaxınlaşması istiqamətində göstərdiyiniz səyləri olduqca mühüm hesab edirik. Burada şəxsən sizi qarşınızda bəyan etmək istəyirəm ki, Bulqaristanda mövcud olan bütün təhsilatlar, Bulqaristan cəmiyyəti sizi Bulqar xalqının ən yaxın dostu hesab edir. İndi isə mən sizin apardığınız fəaliyyətə minnətdarlıq əlaməti olaraq Bulqaristanın ali mükafatını Stara Planina ordenini sizə təqdim edirəm. Yüksək mükafata görə sizə minnətdaram. Bulqaristan dövlətinin yüksək mükafatı almaq mənim üçün böyük şərəfdir. Siz də qeyd etdiyiniz kimi, biz Bulqaristana, Bulqar xalqına böyük rəhbərlə yanaşırıq. Bulqaristan bizim üçün dost ölkədir, yaxın ölkədir. Və mən çalışacağam ki, bundan sonra da Bulqaristan-Azərbaycan əlaqələrinin
inkişafı üçün öz səylərini əsirgəyir. Bir dərslərinizdən davranışmaq. Başlayalım.